أعوذ بالله من الشيطان اللعين الرجيم. بسم الله الرحمن الرحيم. لا حول ولا قوة إلا بالله العلي العظيم. وبه نستعين وهو خير ناصر ومعين. Hamzı salamlayıram. Qur'an-ı Kerim'də gələn bəzi mövzuların təkrar olunmasının fəlsəfəsi nədir? Yəni bu haqda belə bir sualımız oldu. Bu keçən dərslərimizdə bir neçə cavab qeyd elədik. Müxtəsər olaraq bu gün də bir cavab əlavə edirik inşallah. Quran-ı Kerim'de gələn çoxlu təkrarların, çoxlu təkrar olunan ayələrdən biri də Ər-Rəhmən surəsində gələn bu ayədir. Yəni Ər-Rəhmən surəsində olan bu ayə. Fəbəyyə alai rəbbikuma tukəzziban. Rəbbinizin hansı nemətlərini inkar edirsiniz? Bu ayə bu surədə, yəni bu ayə Qur'an-ı Kerimdə Ər-Rəhmən surəsində 31 dəfə təkrar olunur. Bu surəni oxuduqca görürsən ki, Allah Mütəal hansı ədəbiyyatla insanla danışır? 31 dəfə buyurur: Ey insanlar və cinlər, Rəbbinizin hansı nemətlərini danırsınız? Bu kəlmə, yəni ala kəlməsi, Allahın insanlara və cinlərə bəxş etdiyi, verdiyi həm maddi və həm də mənəvi nemətlərə şamil olur. Yəni ala kəlməsi. Ərəb dilində insanı əhatə edən bütün nemətlərə deyilir. Deməli, bizi əhatə edən bütün nemətləri Allah verib. Çünki Allah Mütəal Quranda buyurur: "Alai rəbbikuma." Rəbbinizin bəxş etdiyi nemətlər. 31 dəfə nemət sayır Allah Mütəal və hər bir nemətin adını çəkməklə biz insanlardan və cinlərdən iqrar alır. Nə üçün Allah Mütəal bu surədə israrla 31 neməti önə çəkir, adını çəkir? Çünki biz insanlardan iqrar alır. Ey insan, sənə bəxş etdiyim, bu gözlə gördüyün və görmədiyin bu nemətlərin hər birini bu gözlə görünən və görünməyən sənə bəxş etdiyim bu nemətlərdən hansı birini inkar edə bilərsən? Hansı birini inkar edirsiniz? Allah Mütəal bu surədə bu şəkildə danışır. Sadə bir misal, bizə çoxlu yaxşılıqlar eləmiş bir şəxs. Qarşısında biz onun nankorluq eləsək, pislik eləsək onun yaxşılıqları qarşısında, bir gün bizim yaxamızdan tutub deyəcək ki, sənə filan yaxşılığı filan vaxtı mən elədim, filan qiymətli hədiyəni mən bəxş elədim sənə, filan yerdə əlindən mən tutdum. Bu əslində minnət deyil, qarşı tərəfi ayıltmaq üçündür, düz yola yönətmək üçündür, düz yola dəvət üçündür. İnsan övladı da öz Rəbbinə qarşı tez nankor olur. Allah Mütəal bu haqda buyurur: "Vəkənəl insanu bi rabbihi kəfura." Həqiqətən insan öz Rəbbinə qarşı nankordur. Və bu və ya bundan başqa da ayə var bu haqda. İnsan öz Rəbbinə qarşı nankor olmasın deyə, belə olmasın deyə Allah Mütəal da hər bir neməti yada salır, yadımıza salır, insanın və cinlərin yadına salır, iqrar alır sanki. Təzəkkür eləyir ki, insan hidayət olunsun, nankorluğa duçar olmasın. Allah Mütəal bizlərə Qur'an-ı Kerimi yaxşı öyrənməkdə,
başa düşməkdə və əməl etməkdə tövfiq versin inşallah.